Real Hərəkatı Milli Şuranın birgə mitinqlər istəyinə cavab verib. Cavabda deyilir, sərbəst toplaşmaq hüququ xalqın fundamental konstitusiyada təsbit olmuş hüquqlarından biridir. Real təşkilatı yarandığı ilk gündən bütün qərarları kollektiv şəkildə ciddi müzakirələrdən sonra verir. Elə bu dəfə də çox ciddi hərtərəfli müzakirələrdən sonra Real qərarı alıb ki, Milli Şuranın təşkil etdiyi mitinqlərdə qurum olaraq təşkilatçılardan biri kimi iştirak etməyəcək. Amma üzvlərimizin kütləvi tədbirlərdə öz vətəndaşlıq hüquqlarından istifadə etmələrini də öz öhdəliklərinə buraxırıq. Xatırladaq ki, Real digər siyasi məhdudiyyətlərlə yanaşı prezidentliyə namizədi və İlham Əliyevin əsas rəqibi olan İlqar Məmmədovun qanunsuz şəkildə həbsə saxlandığına və artıq ikinci dəfədir prezident seçkilərində iştirakına süni maneələ yarandığına görə bu seçkidə iştirakdan imtina edib. Bu səbəblə real legitimliyi şübhə doğuran, bu seçkidə strateji məqsədlərimizə üst-üstə düşən alternativ metodlardan istifadə edəcək və seçkinin nəticələrini cəmiyyət tərəfindən qəbul olunmaması üçün ardıcıl addımlar atacaq. Real təşkilat olaraq bu seçkilər öncəsi, seçki günü və seçkidən sonra proseslər haqda həm ölkə, həm də beynəlxalq ictimaiyyətə məlumatlandıracaq, həqiqətləri bəyan etmək üçün fəaliyyət planı qəbul edib həyata keçirəcək.